2025-ci ilə kimi Azərbaycanda barama istehsalı 6000 tona çatdırılacaq. Bu məqsədə çatmaq üçün artıq xüsusi dövlət proqramı da qəbul olunub. Ölkəmizdə böyük ənənəsi olan, lakin son 2 ilə kimi unudulan bu sahənin ölkə iqtisadiyyatına nə kimi faydası var? Mövzunu əməkdaşımız Nurlan Əliyev araşdırıb. 2016-cı ildə Azərbaycanda 70 ton barama istehsal olunub. 2017-ci ildə isə bu göstərici 3,5 dəfə artaraq 245 tona çatdırılıb. Artıq 2018-ci il üçün bu sahədə hədəflər də məlumdur. Belə ki, bu il Azərbaycanda 500 ton barama istehsalı proqnozlaşdırılır və bunun üçün ölkəyə Çin Xalq Respublikasından ipək qurdu toxumları gətirilib. May, iyun ayında barama istehsalı üçün həll edici aydır və bu istiqamət, bu aylar ərzində Respublikamızda barama istehsalı 40-a yaxın rayonda həyata keçiriləcəkdir. Ümumiyyətlə, Azərbaycan Respublikasında baramaçılığın inkişafına verilən dəstək qarşıdakı illərdə xüsusən özünü bu məhsulun ixracında da göstərəcək. Belə ki, Azərbaycan Respublikasında baramaçılığın və ipəkçiliyin inkişafına dair dövlət proqramı qəbul edilir və bu proqramın əsas hədəflərindən biri ondan ibarətdir ki, 2025-ci ilə kimi barama istehsalını 6000 tona çatdırılsın. Bu sahənin inkişafı üçün dövlət sahibkarlara hər yaş baramanın kiloqramı üçün 5 manat subsidiya verir. Statistikaya görə 2016-cı ildə Azərbaycandan 145 min dollarlıq ipək məhsulları ixrac edilibsə, 2017-ci ildə bu rəqəm 540 min dollara çatdırılıb. Hazırda Azərbaycandan daha çox barama ixrac edən ölkə Türkmənistandır. Azexport portalına gələn sifarişlər onu göstərir ki, xaricdə daha çox Azərbaycanın ipək xalçaları populyarlıq qazanıb. Bu məhsulun ixracını artırmaq üçün ölkəmizdə barama emalı müəssisələrinin artırılması da qarşıda duran hədəflərdəndir. Barama istehsalının genişləndirilməsi və bu istiqamətdə dövlət dəstəyini, beləcə təşviqinin artırılması nəsə də ipəkçilik sektorunun inkişafına zəmin yaradır. Bu bir tərəfdən imkan verir ki, emal edici məhsulların Azərbaycanda istehsalını təşkil etmək mümkün olsun. Digər tərəfdən barama istehsalının genişləndirilməsi aqrar sektorda çalışanların həm yeni iş yerlərinin yaradılması baxımından, eyni zamanda onların gəlirliyinin artırılması baxımından vacibdir. Və nəticədə barama istehsalının genişləndirilməsi ipəkçilik sənayesində xam malın tələbatın yerli istehsal hesabına ödənilməsinə imkan verir. Qeyd edək ki, ipəkçilik və baramaçılığın inkişafına dövlət tərəfindən dəstəyi valyuta gətirməklə yanaşı ölkədə məşğulluğu da təmin edəcək. Bundan başqa Azərbaycanda yeni tut bağlarının salınması üçün Çindən xüsusi növ tut tingiləri gətirilərək sahibkarlara təmənnasız verilir. Artıq bir neçə aydır ki, bu proses davamlı olaraq həyata keçirilir. Nurlan Əliyev, Zaur Bayramov, Lider TV.